təşviqat dəstəsi olaraq əskərə məktub layihəsi çərçivəsində bu gün sizlərin görüşünə gəlmişik. Gəlişimizin məqsədi isə əskərə məktub layihəsini həyata keçirməkdir. Əskərə məktub layihəsi çərçivəsində sizlərin Azərbaycan əskərinə yazdığınız məktubları biz ön cəbhədə xidmət edən əskərlərimizə çatdıracağıq. Sadəcə bizim əskərə məktub layihəmiz yox, əskərdən salam, əskər məktubu, xalq və ordu birliyi, gələcəyin əskəriyyə layihələri də var. Və mütəbbiqdə bu layihələri əks etdirən video çarxlarını tədbir müddətində sizlər izləyəcəksiniz. Aqrar Universitetindən yazıram. Adım Qara Elbəlidir. Bu məktubu yazarkən çox fikirləşdim. Görəsən nə yazsam, sizin üçün maraqlı olar. Amma bunu da bil ki, bu məktubu yazarkən içimdə çox böyük qürur hissi yarandı. Mən bilirəm ki, nəyisə qorumaq çox məsuliyyətlidir. Siz isə ən böyük məsuliyyəti daşıyırsınız. Siz əcdadlarımızın uyduğu, ana və bacılarımızın yaşadıkları torpaqları, siz Azərbaycan torpağını qorursunuz. Sizlərə bu işdə uğurlar və cəsarət arzu edirəm. Bu il mənim universitetlər birinci ilimdir, yəni birinci kursam. İnşallah mən də 4 ildən sonra sənin kimi bir qəhrəman, qorxmaz igid bir əskər olaram. Səninlə sağollaşıram, özünə yaxşı bax, Allah sizləri qorusun. Adi universitet tələbəsindən vətəni qoruyan igid əskərlər. Mən məktubumda da qeyd elədim əskərimizə ki, əgər təhsiliniz yoxdursa təhsilinizi davam etdirin. Təhsil bizim ilk silahımızdır. Yəni, savadlı olmağımız ilk silahımızdır ilk növbədə. Bir dənə bir şey mən qürurla danışmaq istəyirəm burada. Axşam vaxtı izlədim. Gənclər forumun 8-ci gənclər forumunda bir xanım iştirakçı deyir ki orada, biz Azərbaycan qadını hər zaman Azərbaycan əskərinin yanında dayanıb, onun arxasında olub, onunla birgə döşməyə hazırıq və bizim Azərbaycan qazimiz Kamil Nisəvi çıxışında bildirdi ki, xanıma cavab olaraq. Yəni, sonuncu dedi Azərbaycan kişisi, yəni ölməyincə biz icazə verməliyik ki, Azərbaycan qadını geçsin, döyüşsün. Yəni, bu bizim qürur yerimizdir ki, bizim oğlanlarımız, bizim atalarımız, qardaşlarımız bizə imkan verməz ki, biz düşmənlə qarşı-qarşıya gələk. Salam, İqil Əskər. Sənə qarşı olan hörmətimizi, sevgimizi bu məktubla, bu sözlərlə ifadə etmək kifayət deyil. Sən biz soğuda, istidə, hər cür hava şəraitində bizi qorursan, halal olsun sənə. Unutma, hər gecə başımızı yastığa rahat qoyduysa, bu sizin sayənizdədir. Sizin həyatınızın rahat olması üçün sən əziyyət çəkirsən, əskər. Dualarım səninlə, darıxma, əskər. Vətən borcudur bu və sən bu borcu layiqincə yerinə yetirirsən. Səninlə sadəcə ailə deyil, mən də təqdir edirəm. Səninlə bütün Azərbaycan təqdir edir.
Vətən uğrunda döyüşmək necə çətindir, mən bunu bilənmərəm. Sadəcə fikirləşə bilərəm. Və bunları düşündüyümdə gürürsü keçirəm. Özünə yaxşı bax. Biz Azərbaycan xalqı olaraq sizinlə qəlbən fəxr edirik. Ailədən uzaq qalmaq, hələ ki, İslam ətəşinə həsrət qalmaq nə qədər çətin olsa da hər zaman möhkəm olur. Qoy düşmən görsün ki, Azərbaycanın namuslu və iffətli qadınları necə oğul döyüşü yetişdirib. Özünə çox yaxşı bax. Çünki siz yaşadığınız müddətdə biz tələbə universitetdə oxuyduq, uşaqlar parklarda oynayıb. Rəbbim mübarək kölgəsini üstünüzə nəsirgəməsin. Qarabağda və digər döyüşədə şəhid olan igidlərimizin qanı yerdə qalmayacaq inşallah. Buna çox əminəm. Bizlərdən savayla rahat olmayın. İnanın ki, bitməz. Siz var olduqca var. Firavan və sevgi dolu fəxri gələcəksiniz. Müzik